dəstək olmağa çalışmıram hər zaman. Onun maraqlarını müdafiə etməyə çalışmışam və bu yolda da nə olursa olsun, hətta canımdan keçmək bahasına da olursa, heç vaxt fikrimlə dönməyəcəm. Bu insanlar çalışırlar ki, buna görə də məni işdən uzaqlaşdırsınlar. Mən artıq qərara gəlmişəm ki, bu video çəkişi yerləşdirim YouTube portalında və ölkə başına öz səsimi çatdırım. Hətta qısa bir məqamı çatdırım ki, bu insanlar o dərəcə azınlaşırlar ki, hətta hərbi hissədə hərbi hissə komandirinin mavini, Pakon Eytan Hacıyev Əzbala əsgər anasına qarşı, valideyninə qarşı əxlaqsız təkliflərdə olmuşdur, ona qarşı cinsiz zorakılıq göstərmişdir. Bu barədə valideyn mənə dəfələrlə şikayət edilmişdir. Mən də bu barədə ona əsgər anasına qarşı, qadına qarşı etdiyi WhatsApp yazışmaları var. Mən bu barədə hərbi hissə komandirinə bildirmişəm və bunlar bildirilər ki, olub-olub da deyə, bu nə olsun ki? Bu qadın da bilir ki, yəni, bu gün əsgər anasına qarşı belə hərəkət göstərən Balkoni, yüksək rütbəli hərbi qulluqçu sabah ölkənin torpaqlarını satmaqda da heç bir tərəddüd etməz. Mən bu arada Dövlət Sərhəd Xidmətinin rəhbərliyinə də bildirmişəm. Hətta Balkoni Nəsrəddin Abbasova, Balkoni Zarif Qasımova, General Eytan Azad Ələkbarova, Balkoni Elşən Rəhmanova, Balkoni Ramin Bağırova. Bunlar bu insanlar bildirirlər ki, bu faktı heç kim bilir bilmək məcburiyyətin deyil. Mən bilmişəm ki, o insan bilsə bu faktı, yəni inanmıram ki, yəni ona bu heç bir reaksiya verməsin də bu insanda. Mən biləm bu belə bir halları bilsə bu insan konkret ciddi tədbir görəcək bu şəxslər barəsində. Bunlar bildirirlər ki, yəni Elçin Quliyevlə hər şey məcburiyyətində. Sən deyə anda tutmuşsan düppədürüz yolu, Ramil Bağırov mənə bildirir. Sən deyə hərdən deyə əyri yola gelməyi də öyrənməlisən bu xidmət həyatında. Yəni nə olursa olsun, mən heç vaxt yəni, bu ölkənin qanunlarını, ali qanunlarımızı, Dövlət Sərhəd Xidmətinin qanunlarını, istənilən hər bir qanunumuzu ölkə başçısı təsdiqləmişdi, onun tərəfindən təsdiq olunur və mən də özümə borc bilirəm ki, bu qanunların nə müəyyən olmuşdursa, qanunlarımızı qoruyub, qorumağa çalışım. Və bir daha xahiş edirəm ki, ölkə başçısından xahiş edirəm ki, mənim bu müraciətimi dinləyəsiniz və bu barədə Respublika Baş Prokurorunda araşdırma aparılması üçün göstəriş verməyinizi sizdən xahiş edirəm ki, bu insanların qarşısında qarşı mübarizə aparmaqda mənə köməkliyi göstərir. Bir daha sizdən bir böyük kimi, rəhbərim kimi, prezidentim kimi sizdən xahiş edirəm.